Terrorçu rejimin gündeme getirdiği ve fevralın 20-sinde təsdiq etmeye hazırlaşdığı ərazilərin işğaldan azad edilmesi haqqında qondarma qanuna baxdıqda bu suala cevap tapa ve açılan ateşin içkili vəziyyətdən qaynaqlanmadığını deyə bilərik. Məlumdur, Dırnaqarası qanun layihəsini Azərbaycanın işğaldan azad etdiyi ərazilərlə keçmiş Dırnaqarası Dağlıq Qarabağ Muxtar Vilayətinə daxil edilən Şuşa Hadrut yanaşı müharibədən əvvəl iddia etdikləri Göranboy ve keçmiş xanlar da daxil edilə bilər. Separatçı terrorçu rejimin qondarma Xarici İşlər Naziri David Babayan ötən həftə bildirirdi ki, onlar müharibəyə qədər nəzarət etdikləri əraziləri üstəlik Şaumyan və Getaşenini məlum qanuna daxil etməyi planlaşdırırlar. Bu Dırnaqarası hazırlıq fonunda separatçı terrorçuların qafanlı istiqamətində atəş açması müharibədən əvvəlki vəziyyəti qaytarmaq mübarizəni onların iddia etdikləri qondarma deqirli Azərbaycan arasına keçirmək istəyidir. İstisna deyil ki, bu Dırnaqarası ağlı onlara veren elə ruslardır. Ateşin keçmiş Ağdərə müharibədən sonra erməni terrorçuların qaldığı ərazidən açılması 10 noyabr razılaşmasının hələ də icra edilməyən 4-cü bəndini bir daha aktuallaşdırır.